Ölkədə koronavirusa qarşı vaksinasiya prosesi davam edir. Növbəti sujet vaksinin hər hansı yan təsirinin olacağını düşünüb, peyvənd vurdurmaqdan ehtiyat edən vətəndaşlarımız üçündür. Peyvənd olunan tibb işçiləri özlərini necə hiss edir? Əməkdaşlarımız peyvənd olunan səhiyyə işçilərinin fikirlərini öyrənib. Bir çox ölkədə COVID-19-a qarşı vaksinasiya prosesi mərhələli şəkildə həyata keçirilir. Koronavirus əleyhinə peyvəndlər ilk olaraq risk qrupuna daxil olan səhiyyə işçilərinə vurulur. Azərbaycanda da bu prosesə ilk olaraq həkimlərimiz cəlb edildi. Vaksinasiyanın hər hansısa əks təsirindən çəkinən vətəndaşlara əyani sübut kimi peyvənd olunan həkimlərimizin fikirlərini öyrəndik. Həftənin 4-cü günü vurdurmuşam peyvənd. Özümü yaxşı hiss edirəm. Heç bir narahatçılıq olmadı. Vətəndaşlara deyərdim ki, hamısı ürəkli olsun, gəlsinlər vurdursunlar. Hər halda onlar üçün vurdurmaq daha yaxşı olar. Nəinki narahatçılıq çəkmək, tutaram, ağırlaşaram, yüngül keçirərəm. Elə şeylərə ümid olmasınlar. Ayın 22-si, 5-ci gün peyvənd vurdurmuşam. Bugün 4-cü günüdür. Heç bir narahatçılığım olmadı. Məsləhət görərdim ki, hamı vurulsun, bir dəfəlik korona xəstəliyi ilə azad olaq. Bütün dünyada da belə olubdu, bütün xəstəliklər üzrə də belə olubdu ki, peyvənd vasitəsilə hər hansı xəstəliyə qalib gəlmişik. Vətəndaşlar arasında apardığımız sorğu da bunu deməyə əsas verir ki, paytaxt sakinləri də virusla mübarizənin vacib olduğunu hesab edir. Özlərini təhlükəli virustan qorumaq üçün şayələrə deyil, təcrübəyə inandıqlarını deyirlər. Biz tibb işçisi deyilik ki, ona qarşı əlimizdə bir əsas ola bildirək ki, yox, bu əsasə görə vurdura bilməliyik. Əgər elm bunu sübut edir ki, bugünkü gün tibb elmi vacibdir, zəruridir, təbii ki, elətdirəcəyik. Peyvənd məncə vurulmalıdır. Problemli bir şey olsaydı, heç kəsə vurulmazdı, nə səhiyyə adamlarına və başqalarına və s. Ona görə yəqin vətəndaş olaraq biz də vurdurarıq. Türkiyədə Çinin Sinovac şirkəti tərəfindən hazırlanan CoronaVac peyvəndinin artıq ikinci mərhələsinə başlanılıb. Qardaş ölkədə də peyvənd birinci mərhələdə səhiyyə işçilərinə vurulub. Mən də aşımı yaptırdım. Çox net olaraq ifadə etmək gərəkiyor ki, aşı yaptıqdan sonraki süreçdə bəndə də heç bir komplikasyon və heç bir yan etki gelişmədi. Bu manada net olaraq ifadə edə biliriz ki, aşı yaptıracaqlar gönül rahatlığıyla hər hangi bir tereddüt və endişəyə mahal bırakmadan aşı olabilirlər. Bizim COVID-19 hastalığı ilə mücadelədə elimizdeki en güçlü silah aşıdır. Həkimlərin sözlərinə görə istənilən peyvəndi vurdurarkən qızdırma, baş ağrısı kimi yüngül əks təsirlər müşahidə oluna bilər ki, bunun da insan sağlamlığı üçün ciddi bir təhlükəsi yoxdur. Qeyd edək ki, Çinin COVID-19 infeksiyasına qarşı Sinovac vaksini sınaqlarda 97%-lik effektiv göstərib və dünyanın qabaqcıl bir neçə ölkəsində bu vaksin tətbiq edilir. Şəlalə Ağaşirinova, Əziz Əzizov, ATV Xəbər.